Salam, hər vaxtınız xeyir. Bugün Azadlıq Əlayevda Azərbaycanda dəmir yollarının durumundan danışırıq. Bu sahəyə ayrılan pullar, görülən işlər sərnişinlərin mənzil başına rahat çatmasına xidmət edirmi? Bu sahədə hansı işlərin görülməsinə ehtiyac var? Bu suallara cavab tapmaqla yanaşı günün digər xəbərlərini də çatdıracağıq. Bizimlə qalın. Avropa Birliyi ilə Azərbaycan arasında razılaşma nədən ləngir? Avropa rəsmiləri insan haqlarının əngəl olduğunu deyirlər. Gənc fəal Qiyas İbrahimov etiraz əlaməti olaraq dövlətə borcunu qəpiklə ödəmək niyyətindədir. Trump növbəti dəfə İrana barmaq silkələyib deyib ki, ABŞ-ın maraqlarına hədəfə alsa, böyük zərər görəcək. 20 yaşlı Nigar Cəfərova Azərbaycan Dillər Universitetində oxuyur. Hər gün dərsə Bakının Albalıq qəsəbəsindən gəlib gedir. Deyir ki, əvvəllər onların qəsəbəsindən 28 may metrosunun yanına qədər elektrik qatarı işləyirdi. Amma sonradan bu qatarlar işini dayandırıb. Yadıma gəlir ki, mən balacaydım. Atam onda məni rəqsə aparıb gətirirdi elektrik qatarı ilə. Çox maraqlı idi, həm də sürətli idi. 30 dəqiqəyə, 40 dəqiqəyə şəhərə çatmaq olurdu. O dövrdə əhali üçün həqiqətən də çox rahat və sərfəli idi. Amma artıq 2006-2007-ci ildə mən hardasa 1-2-ci sinifdə oxuyurdum. Elektrik qatarları artıq fəaliyyətini dayandırmışdı. Və bundan sonra bizim yolumuz çox ağırlaşdı. Biz çətinliklər çəkməyə başladıq. Məsələn, mən normalda şəhərə 2 saata gedib gəlirəm. Yəni 1 saat yarım belə deyək. Buzovna qəsəbəsinə gəlirəm. Oradan Koroğlu metrosuna qədər maşınla gəlirəm və təzədən metroya minirəm. Yəni təsəvvür edin ki, 2 avtobus, 1 maşın və 1 metro dəyişirəm, yəni şəhərə gəlib çıxmaq üçün. Nigar Cəfərova deyir ki, onun gündəlik təkcə yol xərci 5 manat tutur. Bu da tələbə üçün olduqca böyük məbləğdir. Bir il öncə, 2018-ci ildə Prezident İlham Əliyev 2-ci Bakı ətrafı dairəvi dəmir yolunun layihə smetasının hazırlanması haqda tapşırıq vermişdi. İndi işlər hansı yerdədir? Azərbaycan Dəmir Yollarının mətbuat xidmətinin rəhbəri Sevinç Qədirova deyir ki, artıq işlərə başlanıb. Uzunluğu 107 kilometr olacaq yollarda təmir işləri gedir. Yolun Sumqayıt Sabunçu hissəsində işlər yekunlaşmaq üzrədir. 2019-cu ilin ortalarında Koroğlu metro stansiyasının yaxınlığından keçməklə Bakıxanov, Sabunçu, Zabrat 1, Zabrat 2, Məhəmmədi, Fatmayı, Novxanı, Sumqayıt stansiyalarını birləşdirən dəmir yolunun xəttinin istifadəyə verilməsi nəzərdə tutulur. Bu yolun əsaslı təmiri başa çatandan sonra Bakı və Bakı ətrafı qəsəbə və kəndlərin əhalisinin dəmir yolundan istifadə etməklə nəqliyyat problemi qismən də olsa aradan qaldırılacaq. Dairəvi dəmir yolu boyunca yerləşən kəndlərdə yaşayan əhali elektrik qatarlarının xidmətindən istifadə edərək mənzil başına rahat və təhlükəsiz şəraitdə çatacaq. Sevinç Qədirova deyir ki, bundan başqa Azərbaycanın müxtəlif rayon və şəhərlərinə də yeni dəmir yolunun çəkilişi planlaşdırılır. Ləki-Qəbələ xətti üzrə işlər artıq başlayıb. Yeni dəmir yolu xəttinin Ağdaşdan keçərək Qəbələ hava limanına dək çəkilməsi nəzərdə tutulur. Onun sözlərinə görə Qusar Şahdağ kurortuna da yeni xəttin çəkilməsi işləri gedir. O bildirir ki, əsas məqsəd həm yerli əhalinin, həm də turistlərin mənzil başına rahat çatmasını təmin etməkdir. Nəqliyyat eksperti İlqar Hüseynli yeni dəmir yollarının çəkilişini müsbət addım sayır və buna ciddi ehtiyac olduğunu vurğulayır. Amma təəssüflənir ki, bütün görülən işlərə rəğmən bu sahədə fundamental inkişaf yoxdur. Müəyyən kosmetik dəyişikliklər var, amma bu da tam standartlara cavab vermir. Onun fikrincə, əsasən də təhlükəsizlik qaydalarının inkişafına ehtiyac var. İllər öncə şlaqbaumlar var idi, bu təhlükəsizlik baxımından çox əhəmiyyətli idi, amma kifayət qədər yerlər var ki, o şlaqbaumlar götürülüb, orada xidmət postları yoxdur və bu da qatarlarla sərnişinlərin, belə deyək ki, sərnişin nəqliyyat növlərinin toqquşmasına gətirib çıxarır, insanların tələf olmasına gətirib çıxaran amillərdən biridir. İlqar Hüseynli son illər bu sahədə görülən işləri dəmir yollarındakı problem və çatışmazlıqları aradan qaldırmaq üçün kifayət saymır. Günün digər əsas xəbərlərindən sonra müzakirəmizə qayıdacağıq. Bizimlə qalın.
Şərq tərəfdaşlığı proqramının 10 illiyinə həsr olmuş tədbirdə iştirak üçün Prezident İlham Əliyev mayın 13-dən Brüsseldə səfərdə olsa da, Avropa İttifaqı ilə gözlənilən əməkdaşlığa dair razılaşmaya imza atılmayıb. Bundan öncə Bakıda media sənədin mayın 13-də imzalana biləcəyini yazırdı. Azadlıq radiosuna açıqlamasında Avropa İttifaqının genişlənmə üzrə komissarı Johannes Hahn deyib ki, saziş yaxın bir neçə həftədə imzalanacaq və yubanmanın bir səbəbi də insan haqları ilə bağlıdır. Önəmli olan keyfiyyətdir, sürət yox. Biz hər iki tərəf üçün önəmli olan bu sazişin imzalanmasının yekun mərhələsindəyik. Biz bu müzakirələrə 2015-ci ildən başlamışıq və mənim üçün bunun mayda, yoxsa ki, iyunda imzalanmasının heç bir önəmi yoxdur. Düşünürəm ki, yaxın bir neçə həftədə bu iş yekunlaşacaq. Əlbəttə ki, sənəddə insan haqları ilə bağlı da məqamlar olacaq. Ancaq etiraf edim ki, sənədin yubanmasının bir səbəbi də elə bununla bağlı olub. Azərbaycan diqqəti daha çox iqtisadi məqamlar üzərində cəmləşdirir. Əlbəttə, bizim üçün də bu önəmlidir, amma bizim bütün tərəfdaşlarımızla sazişlərimizdə insan haqlarına dair də bölüm var. Brüsselə səfəri çərçivəsində razılaşmaya imza atmasa da, İlham Əliyev Ermənistanın başnaziri Nikol Paşinyanla qısa görüş keçirib. Mayın 14-də baş tutan görüşdə tərəflər hazırki durumu müzakirə ediblər. Görüş barədə mətbuata Nikol Paşinyan açıqlama verib. It isn't possible to solve any conflict. Yalnız tərəflərdən birinin maraqlarını əsas götürməklə heç bir münaqişəni həll etmək mümkün deyil. Düşünürəm ki, Dağlıq Qarabağ münaqişəsinin həllində ən böyük maneə Azərbaycanın Qarabağla danışıqlara getməməsidir. Həqiqət odur ki, bu münaqişənin üç tərəfi var. Azərbaycan, Ermənistan və Dağlıq Qarabağ. Biz hesab edirik ki, bu münaqişə müvafiq danışıqlar çərçivəsində həll edilməlidir. Paşinyan deyib ki, Əliyevlə növbəti görüşünün nə vaxt olacağı hələ ki bəlli deyil, amma danışıqların davam etdiriləcəyinə əmindir. Ermənistan başnaziri bundan əvvəl də açıqlamalarında danışıqlarda Dağlıq Qarabağın da iştirakını təklif eləyib. Azərbaycan isə bunu 25 ildir davam edən sülh danışıqlarının formatının dəyişdirilməsi hesab eləyir və bundan imtina eləyir. Bakıda rəsmilər bildirirlər ki, sülh danışıqları yalnız Azərbaycanla Ermənistan arasında ATƏT-in Minsk qrupunun vasitəçiliyi ilə keçirilməlidir. Çünki Azərbaycan Azərbaycanın Qarabağ və ətrafındakı 7 rayonunu işğal edən Ermənistandır. Tərəflər 1994-cü ildə atəşkəs elan edib, sülh danışıqlarına başlasalar da hələlik bu danışıqlar yekun razılaşma əldə edilməsinə gətirib çıxarmayıb. Gənc fəal Bayram Məmmədov həbsindən əvvəl təhsil aldığı Bakı Slavyan Universitetindən xaric edilib. Onun sözlərinə görə bu barədə onun valideynlərinə mayın 14-də universitetdən zəng vuraraq xəbər veriblər. Bayram Məmmədov 2016-cı ilin mayın 10-u digər gənc fəal Qiyas İbrahimovla narkotikdə ittiham edilərək həbs olunublar. O vaxt fəal Bakı Slavyan Universitetinin tərcümə fakültəsinin 4-cü kursunda təhsil alırdı. Bakı Slavyan Universitetinin mətbuat xidmətindən isə bildiriblər ki, Bayram Məmmədov həbs olunanda dərhal sonra ali məktəbdən xaric olunub. Bayram Məmmədovla birlikdə eyni ittihamla həbs edilib, sonra da onunla birlikdə azad edilən digər gənc fəal Qiyas İbrahimov isə Facebookda xırda qəpik toplamaqla bağlı kampaniya başladı. Bu qəpiklər gəncə etirazını ifadə etmək üçün gərəkdir. Kimə, nəyə etiraz edir? Onu reportajdan biləcəyik. Baxaq. Keçmiş siyasi məhbus kimi tanınan Qiyas İbrahimov qəpik toplamaq kampaniyasına başlayıb. Qəpiklər ona dövlətə 73 manat ödəmək üçün lazımdır. Bu məbləği o, 3 il əvvəl narkotik alverində ittiham olunduğu zaman məhkəmə ekspertizasına görə dövlət ödəməlidir. Ödəməsə, əmlakı üzərinə həbs qoyulacaq. Gənc fəal üzərinə qoyulan borcu etiraz əlaməti olaraq xırda qəpiklərlə ödəmək istədiyini deyir. Bunu böyütməsinlər deyə, belə ödəyəcəm, amma belə biraz etirazvari şəkildə də ödəmək istəyirəm. Ona görə də belə balaca bir aksiya kimi istədim eləyim. Sağ olsunlar, dəstək verdilər. Amma sosial şəbəkədə qəpiklərlə. Qiyas İbrahimov dəqiq məbləği bilməsə də artıq 2 günə xeyli qəpik topladığını deyir. Əlavə edir ki, məhz 5 qəpiklərə ehtiyacı var. Çünki aksiyanın məqsədlərindən biri mümkün qədər çox adamı cəlb etməklə cəmiyyətdə bir dayanışmanın olduğunu göstərməkdir. Qiyas İbrahimov digər gənc fəal Bayram Məmmədovla birgə 2016-cı il mayın 10-da saxlanıb. Rəsmi ittihamla qanunsuz narkotik maddə dövriyyəsində suçlanaraq 10 il azadlıqdan məhrum ediliblər. 3 il sonra əf sərancamı ilə azadlığa çıxıblar. Ancaq gənclər narkotik ittihamını saxta adlandırır. Keçmiş prezident Heydər Əliyevin abidəsi üzərinə Qul Bayramımız Mübarək şüarı yazdığına görə həbs olunduqlarını iddia edirlər.
İranla ABŞ arasında gərginlik getdikcə dərinləşməkdədir. Tərəflər yenə bir-birinə qarşı ittihamlar irəli sürüb, durumu gərginləşdirməkdə bir-birini günahlandırıblar. Rəsmi Vaşinqton növbəti dəfə elan edib ki, İran ABŞ-ın maraqlarını hədəfə alsa böyük zərər görəcək. Ətraflı həmkarım xəbər verir. ABŞ prezidenti Donald Trump xəbərdarlıq edib ki, əgər İran ABŞ-ın maraqlarını hədəfə alsa, böyük zərər görəcək. O bunu mayın 13-də Ağ Evdə jurnalistlərə açıqlamasında deyib. Görək İranla nə baş verəcək. Əgər onlar nəsə etsələr, bu çox böyük səhv olacaq. Böyük zərər görəcəklər. İranın Xarici İşlər Naziri Cavad Zərif isə Vaşinqtonu vəziyyəti lazımsız yerə gərginləşdirməkdə günahlandırıb. O, bunu mayın 13-də Dehliyə səfəri zamanı deyib. Təəssüf ki, Birləşmiş Ştatlar vəziyyəti lazımsız yerə gərginləşdirir. Biz münaqişəni gərginləşdirməyə cəhd etmirik, amma həmişə özümüzü müdafiə edirik. Mayın 12-sində isə Birləşmiş Ərəb Əmirliklərinin Füzeyrə limanı ətrafında 2 neft tankeri də daxil olmaqla 4 gəmiyə hücum edilib. Bu liman İranın Hörmüz boğazının yaxınlığında yerləşir. Səudiyyə Ərəbistanı deyib ki, neft tankerləri ona məxsusdur. Həmçinin Norveç şirkəti bildirib ki, gəmilərdən biri 12-dür, 4-cü gəmi isə Birləşmiş Ərəb Əmirliklərinin bayrağı altında üzülmüş. ABŞ, Səudiyyə Ərəbistanı və Birləşmiş Ərəb Əmirlikləri insidenti təxribat adlandırıblar. İran da bu insidentdən narahatlıq bildirib və qeyd edib ki, bunun arxasında düşmən qüvvələr dura bilər. Bu arada verilən məlumata görə isə ABŞ İrana qarşı mümkün hərbi planları nəzərdən keçirir. Azadlıq Radiosunun New York Times-a istinadla verdiyi məlumata görə, əgər İran ABŞ qüvvələrinə hücum eləsə və ya nüvə silahı üzərində işi tezləşdirsə, yaxın şərqdə 120 min hərbi qüvvə yerləşdirə bilər. Qeyd edək ki, ABŞ 2018-ci ildə İranla 6 aparıcı dünya ölkəsi arasında imzalanmış nüvə sazişindən çıxaraq Tehrana qarşı sanksiyaları bərpa etdi. Həmin sazişdə İranın nüvə proqramından imtina etməsi və əvəzində ona qarşı sanksiyaların ləğvi nəzərdə tutulurdu. ABŞ İranı sazişin şərtlərini pozmaqda günahlandırır, Tehransa ittihamı rədd edir. Azadlıq Əlayev davam edir. Azərbaycanda qatarların durumundan danışırıq. Nəqliyyat eksperti İlqar Hüseynli bildirir ki, yeni dəmir yolu xətlərinin çəkilməsinə, Sovet dönəmindən qalma qatarların yenilənməsinə və keyfiyyətinin artırılmasına ehtiyac var. Sərnişin daşınmasında istifadə olunan vaqonların vəziyyəti ürək açan vəziyyətdə deyil. İstisnalar var. Məsələn, bir daha vurğulayıram ki, bilirsiniz ki, Gəncə, Bakı-Gəncə sürət qatarında yeni vaqonların alınması, yenilənməsi halı baş verib, amma əfsuslar olsun ki, digər ərazilərdə hələ də biz Sovet dönemindən qalma vaqonlardan, Sovet dönemində qalma elektrovozlardan istifadə edirik. Təkcə Azərbaycan daxilində deyil, Azərbaycandan xarici ölkələrə, xüsusən Rusiya, Ukrayna və Gürcüstan ərazisində gedən qatarların, vaqonların özündə də kifayət qədər ciddi narahatçılıqlar var. İlqar Hüseynlinin fikrincə, bəzi dəmir yolu xətlərinin özlərinin də yenilənməsinə ciddi ehtiyac duyulur. Bildirir ki, sərnişinlərin təhlükəsizliyi və rahatlığı üçün köhnəlmiş dəmir yolu xətləri yenilənməlidir. Bəs Bakı sakinləri qatarların keyfiyyəti haqda nə düşünür? Bakı küçələrində rastımıza çıxanlardan ayaqüstü soruşmuşuq ki, qatarların keyfiyyəti onları nə dərəcədə qane eləyir? İzləyək. Əsas sürəti məncə yığcam olsa və intervallar daha tez olsa daha yaxşı olar. Dəmir yolundan istifadə etmək zərurəti yaranmır. Amma yəqin ki, bu yaxınlarda Bakı-Ankara qatarı istifadəyə veriləcək. Mən ondan istifadə edəcəm böyük məmnuniyyətlə. Əvvəllər Sovet vaxtı bəli var idi, vaqonlar Şəmkirədə də gedəndə ancaq. Belə, deyim ki, çox təmiz idi, elə deyil. İndi sadəcə olaraq mən bu qatarları heç görməmişəm. Nəinki içinə minim. Qabaq belə dəyildi, çox köpü duydular. Mən çox razıyam. Sürət, komfort, əssalam. Qalan hamısı yavaş-yavaş Avropaya doğru gedir. Bu da Bakı sakinlərinin fikri idi. Azərbaycan dəmir yolları bu sahədə son illər xeyli işlər gördüyünü bildirsə də, müstəqil ekspertlər görülən işləri qənaətbəxş hesab etmirlər. Bugünlük çatdıracaqlarımız bu qədərdir. Sağ olun, azadlıqda qalın. Bütün bunları bizə siz göndərdiniz. Maraqlı və önəmli hadisələrlə rastlaşsan, video və fotosunu çək, mobil reportera göndər, paylaşaq. Azadlıq Radiosunun Facebook səhifəsinin mesaj qutusu. Azadlıq Radiosunun WhatsApp nömrəsi. Gördüklərinizi çəkib göndərin, paylaşaq.